Verilişin sponsoru dünyanın rengini dəyişən pingvin boyaları. Həqiqəti bilmək istəyirsinizsə, məsələnin kökünə nəzər salın. Həqiqət heç vaxt üzdə olmur. Üzdə ancaq yozum olur. Və insanların ədalətli olub-olmamasından asılı olaraq, müvafiq şəkildə ya həqiqət təsdiqini tapır, ya da danılır. Gəlin məsələnin kökünə gedək. Qonağım yenə də psixiatr Nadir İsmayılovdur. Və bunun niyəsi yoxdur. Sadəcə belə lazımdır. Xoş gördük sizi. Çox sağ olun. Kollektivimiz təşviş içindədir. Hamı deyir, biz neynədik ki, yenidən psixiatr çağırdınız? Deyirəm, necə yəni neynədik? Sadə həqiqətlər kimi faydalı, maraqlı, məzmunlu, fərqli veriliş edirsiniz. Bu da axı anormallıq əlamətidir. Siz belə hesab etmirsiniz, doktor? Xeyr, anormallıq deyil. Əksinə istedad kimi qiymətləndirmək lazımdır. Bu verilişi istehsal eləyənlər, həddindən artıq marağın yüksəkliyi kimi qiymətləndirmək lazımdır. Yəni, istedad kimi qiymətləndirmək lazımdır. Əhsən demək olar. Psixiatrdan belə sözlər eşitmək bizim üçün çox xoşdur. Bunu sağlamlıq diaqnozu kimi də qəbul etmək olar. Bu köklənmə idi. Sadə həqiqətlər indi başladı. Nadir həkim, hərdən kimsə bir fikir söyləyir və hamı başlayır bu haqda düşünməyə. Tanınmış həkim Rəşid Mahmudovun verilişlərimizin birində söylədiyi fikir bugünə qədər bizi düşündürür. Siz elə bilməyin ki, bu küçədə gəzən insanların hamısının əqli cəhətcən normaldır. Elə aha, bilməyiz. Bu maraqlıdır. 60% insanlar nədir? Mütləq əqli cəhətcən tam deyil. Bir dəfə Nadir İsmayılovla bir yerdə çıxılırdı. Söhbət psixiatr Nadir İsmayılovdan gedir. Psixiatrımız, profesor. Qaytdı, Rəşid müəllim, niyə faiz azaldırsa? Mən dərdim 70-80%. Sizin yox elə deməkdə, 60% gələ yaxşıdır. Bu haqda düşünməyə dəyər, eləmi? Bəli, dəyər. Bilirsiniz, normanı patologiyadan ayırmaq o qədər də asan məsələ deyil. Bunun üçün heç bir nə instrument var, nə kriteri var. Məsələn, heç yerdə yazılmayıb ki, insan güləndə onun neçə dişi görükməlidir, dodağı necə hərəkət eləməlidir və yaxud da ağlayanda gözündən neçə damcı yaş gəlməlidir, sifəti hansı qrimasda olmalıdır, yoxdur heç harda. Doktor, bizdə bir işçi var, güləndə maşallah 32 dişi də görünür və eyni zamanda göz yaş axıdır. Bəli, bəzinə onu da biz norma kimi qəbul eləyə bilərik. Yaxşı ki, bunu dediniz, yoxsa biz ondan şübhələnirdik. Eləsi də var ki, hamı güləndə bunun heç dodağı da tərpənmir. O patologiyada ola bilər, normada ola bilər. Onu özümüz ayırt eləyərik. Gülməli hadisəyə insan, əgər onun emosiyası yerindədirsə, reaksiya verməlidir. Mütləq. O reaksiya ola bilər çox qızğın olsun, nəzərə çarpan olsun, ola bilər zərif olsun. O daha çox intellektlə əlaqədərdir. İnsanın yaşı, intellekti, bilik səviyyəsi yüksəldikcə onun emosional reaksiyaları sanki tormuzlanır. Zəif şəkildə ifadə olunur. Məsələn, bir gülməli anekdot danış. Savadı az adam olanlar qəhqəhə ilə güləcək. Ancaq savadı yüksək olan adamlar zərif şəkildə gülümsəyəcək. Əgər gülməlidirsə, niyə o zərif şəkildə gülməlidir? Ona görə ki, insanın ümumi intellektual inkişafı imkan vermir ki, o öz emosiyasını sərbəst bıraxsın. Onu həmişə cilovlamağa çalışır. Elə çıxır ki, o adam özünü gülməkdən məhrum edir. O adam lap bədbaxtdır ki. Yox, o gülməyi heç kəs qadağan eləmir. Gülsün. Ancaq o reaksiyanın çılğınlıq dərəcəsi var. Gülməliyə gülməyən adam normal adamdır, ya bu bir patologiyadır? Bəzən o patologiyadır, bəzən o xəstəlikdir. Gülməli həqiqətən insanın emosiyasına təsir eləyən ortalıqda nəsə varsa, ona o mütləq reaksiya verməlidir. Reaksiya vermirsə, o emosional kütlü adlanır. Deməli, gülməliyə gülməyən adam emosional kütdür.
Bəli, bizim xəstələrdə bəzən o emosional kütlük nəzərə çarpır, çox yayılmış əlamətlər. Yaxşı, bəs yersiz gülən adam. Barmağını göstərirsən, onda da gülür. Bu nədir? O da patologiyadır. Mən də deyəsən yersiz güldüm. Bu da patologiyadır. Bəli. Norma və patologiyanı necə aid edirsiniz? Bir çoxlarının norma patologiyasını ayırmaq çətinlik törətmir. Ancaq bəzi xüsusiyyətlər var ki, xasiyyətə aid olan xüsusiyyətlər, onu ayrı diləmək çətindir. Məsələn, insanların gülməli məsələlərə verdiyi reaksiya, o qiyməti verən adam özü sağlam olmalıdır ki, o qiyməti düzgün versin. Vay o adamın halına ki, özündə patologiya var, özü qeyri-normal adamdır. Belələri də olur. Çoxdur, nə qədər desəm. Yəni, psixiatrlar arasında da başdan xarablar var. Həkimlər arasında da var. Var. Bəli. Həkim də xəstə kimi havalanmış olsa, onda nə oldu da? Nadir həkim, insan nədən dəli olur? Mənim bir qonşum var idi. Çoxlu kitab oxuyurdu. Oxuyurdu kitabı, ötürürdü mənə. Mən də oxuyurdum. Günlərin biri onun başı xarab oldu. Dedilər, kitab oxumaqdan havalandı. Sən oxuma, onun gününə düşərsən. Sözə baxmadım, oxumağa davam etdim. Və gördüyünüz kimi demək olar ki, normalam. Bəli. Məndə patologiya müşahidə olunmur. Bilirsiniz, o çox oxumağında, az oxumağında müəyyən norması olmalıdır, həddi olmalıdır. Aha. Yəni, adekvat olmalıdır. Məsələn, bu tələbədir, imtihana hazırlaşırsa, çox kitab oxuyursa, bu normaldır. Bir də var ki, bütün işi, gücü hamısını atıb güc verib kitablara. Bu artıq diqqəti cəlb eləyir qeyri-normallıq kimi. Yəni, psixiatrın diqqətini cəlb edir. Bəli, psixiatrın diqqətini cəlb eləyə bilər, patologiya kimi qiymətləndirilə bilər. Ona görə də biz valideynlərlə söhbət eləyəndə hər şeyi soruşuruq. Filan şeyə marağı nə qədərdir, oxumağa marağı nə qədərdir. Və onu biz qiymətləndiririk. O patologiya da ola bilər, norma da ola bilər. Baxır, kim onu eləyir, harada eləyir, neçə yaşında olan adam, hansı savad sahibi. Burada çoxlu şərtlər var. Bilirsiniz, çox oxumağında, az oxumağında qiymətləndirilməsi var. Onu psixoloq qiymətləndirir. Deməli, çox oxuyan adam havalana bilər. Bəli, havalana bilər. Orta məktəbdə əla qiymətlərlə oxuyan adam, institutu əla qiymətlərlə qutaran adamların əksəriyyətində sonrakı inkişaf ləngiyir. Özünü göstərmir. Və yaxud da o adamlar xəstələnir. Həddindən artıq elmə, biliyə meyil eləyən adamlar ki var, bəzən lap talantlı adamlar, onların içərisində xəstələr həmişə çox olub. Məsələn, Gogol, məşhur rus yazıcısı və yaxud da başqalarını deyək, Van Gogh, rəssam. Bunlar hamısı ağır ruhi xəstələr olur. Bu aydındır. Bax, siz ki çox oxumağı zərər haqqında danışdınız. Bizim çəkiliş qrupumuz azaddır bu mövzudan. Çünki bunlar heç kitabın üzünə də baxmır. Tamam, oxumamaq da düzgündür. O da düzgündür. Ha? O da düzgün. Hər şeyi... Azad uçuşdadılar, bunlar. Hər şeyi norma çərçivəsində eləmək lazımdır. Normadan kənara çıxmağa biz patologiya deyirik, o da xəstəlik deməkdir. Doktor, onsuz da oxuyan az idi. Sizə qulaq asandan sonra qorxudan heç onlar da oxumayacaq. Öz qaydasında oxumaq heç vaxt havalanmır. Qayda nə qədərdir, məsələn? Qayda necədir? Məsələ buradadır ki, onun norması yoxdur. Məsələn, bu tələbədir, imtihana hazırlaşırsa, o çox oxumalıdır. Cavan adamdır, romanları oxuyursa, olab 3 günə bir dənə qalın kitabı oxuyub qutara bilər. Ancaq bir də görürsən ki, yaşlı adam uşaqların oxuduğu nağılları başlayır oxumağa. Bu, diqqəti cəlb eləyir. Aha, deməli, yaşlı adam uşaq kitabı oxuyanda burada nəsə var, hə? Bunda nəsə var, bəli. Ona görə də baxır hansı yaşda kim nə oxuyur, nə qədər oxuyur. Bunların hamısını psixoloji cəhətdən qiymətləndirib, demək lazımdır. Burada xəstəlik var, yoxsa yoxdur. Dərslər getdikcə çətinləşir. Uşaqlar çox oxumalıdırlar. Bu, onlara zərər gətirməz? Yo, indiki uşaqların qavrama qabiliyyəti də yüksəkdir. Onlar telefonu verirsən əlinə, birinci dəfədir bu telefonu görür. Bir də görürsən, elə özünü uyğunlaşdırır. Bu instinkti nədir? Bu, ondandır ki, getdikcə uşaqların
anadan gelme intelekti evvelkilere nispeten yüksekti. Bu faktı. Anadan gelme insana məxsus olan xüsusiyyətlər ki var, aha, oradan biri de intelekti de, təfəkkürdü, intelekti. Onlar həqiqətən indiki uşaqlarda yüksəkdir. Müqayisə eləsək, 40 il bundan qabaqki uşaq, o yaşda olan uşaq, indiki çox böyük fərq var. Yaxşı, balaca, 2-3 yaşlı qız uşağına telefon verirsən, dərhal uyğunlaşır. Elə bil ki, əlində smartfon dünyaya gəlib, amma həmin qız uşağına süpürgə verəndə, bilmir hansı tərəfindən yapışsın. Bu nədəndir? Ona görə ki, o telefon onun tələbatına, ruhuna daha yaxındır. Nəinki süpürgə? O anadan gəlmə bir xüsusiyyətdir. Getdikcə o inkişafın bir növüdür. Və nənələrimizin süpürgə kimi sevimli alətinə olan... Biganəlik. Bəli, biganəlikdir. Həvəs yoxdur. Marağı onun müasirliyədir. Bu telefon da müasirliyin bir nişanəsidir. Nadir həkim, sevgidən insan dəli ola bilər? Ola bilər. Onun elə misalı Leyli Məcnun. Aha. Sevgidən dəli ola bilər. Ruhi xəstəliklərin əmələ gəlməsinin iki əsas səbəbi var. Onlardan biri irsiyyətdir. Bunun nəslində kimdəsə ruhi xəstəlik olub, kim vasitəsilə bu adama keçib, o da özünü nə vaxtsa biruzə verəcək. O sevgidə də özünü biruzə verə bilər, təhsildə də verə bilər, işdə də, əməkdə də. O baxır kim harda. Ancaq ikinci bir səbəb də ondan ibarətdir ki, bu adamın həyat tərzi, yaşayış tərzi çoxlu qıcıqlarla, streslərlə keçib, çoxlu travmalara məruz qalır. Məsələn, gözünün qarşısında ananın övladı maşının altına düşür. Qayıdaq sevgidən havalanmağa. Bax, bir oğlan bir qızı görür. Bir könüldən min könüllə aşıq olur. Psixiki bu insanlarda nə baş verir? Psixiki sevgi marağı. Siz bu haqda düşünmüsünüz nə baxsa? Niyə düşünməmişəm ki? Yəni, psixiatr kimi? İlk dəfə hamı gözü ilə sevməyə başlayır. Görür, xoşuna gəlir. Daxili emosional oyanış əmələ gəlir. O adama marağı artır. Onu başlayır sevməyə. Psixikasında nə baş verir? Psixikasında da elə emosional yüksəklik. Emosional yüksəklik. Bəli. Və bu emosional yüksəklik o vəziyyətə gətirib çıxardır ki, oğlan bu qızı ya qız oğlanı bugün görməsə, bağrı çatlar. Nə baş verir bunlarda? Güclü sevgi marağı. Güclü sevgi marağı. Bu normadır ya patologiyadır? O patologiyada ola bilər, normada ola bilər. O patologiya oxşuyur. Ancaq həməşə patologiya kimi qiymətləndirmək olmaz. Cavan adamdır, emosiyası zəngindir, güclüdür. Buna görə o öz sevgisini o cür ifadə edir. Sevməyi bacarmaq müxtəlif insanlarda eyni deyil, müxtəlifdir. Elə adam var ki, çılğıncasına sevir, sevə bilir. Eləsi də var ki, çox soyuqqanlı yanaşır. Bilirsiniz, sevginin də, marağın da həddi hüdudu olmalıdır. Norma çərçivəsində olmalıdır. Normadan kənar hər bir şey xəstəliyə aparıb çıxarır. İnsanlar sevgidən özünə qəst edir. Bəs bu nədir? Yox, o özünü öldürmək varsa, o artıq patologiyadır. Onu norma kimi qiymətləndirmək olmaz. Sevgi üstündə, özə müasir zamanda özünü öldürməyi biz norma kimi qiymətləndirmək. Nadir həkim, qızı oğlana vermirlər. Oğlan da bu qızsız yaşaya bilmir. Alınmasa da yenə də özünü öldürməyə əsas yoxdur. O mübarizəsini davam elətdirməlidir, biraz dözümlü olmalıdır, özünü öldürməməlidir, çalışıb məqsədinə nail olmalıdır. Bir tərəfdən sevginin gözəlliyini mahnı, şeir, kino vasitəsilə təbliğ edirik. İnsan dəlicəsinə sevəndə deyirik ki, havalanıb. Bir çox hallarda onu xoşbəxtlik adlandırmaq lazımdır. Sevməyi bacarır. Dəlicəsinə sevməyi? Dəlicəsinə sevməyi bacarır, əsl sevgini bacarır. Özü də bunu psixiatr deyir. Bəli, ancaq özünü öldürməsin, mübarizə aparsın, məqsədinə nail olmağa çalışsın. Aha. Əsl sevgi nədir? Hər şeyi qurban verməyə hazır olmaq. O adamın yolunda nəyə desən dözməyə hazır olmaq. Siz bunu deyirsiniz, o da gedir qurban verir özünü. Qurban verməkdə ölüm olmamalıdır. Yaxşı, bunun xoşbəxt variantını götürək. Bir-birini dəlicəsinə sevənlər nəhayət arzularına çatır,
bir-birinə qoşur. Və bir-iki ildən sonra boşanır. Bəs bu nədir? Yoruculuq əmələ gəlir də. İnstinkt bəzən kişidə və yaxud da arvadda üstünlük təşkil edir. Ona görə o sağa-sola baxmaq istəyir. Bəs sevgi ara itir? Sevgi yavaş-yavaş kütləşir də. Göz qabağında da o qədər adamlar var ki, dəlicəsinə sevir, evlənir, iki ildən sonra ayrılır. Sevginin kütləşməməsi üçün nə etmək lazımdır? O kişinin siyasətindən asılıdır. Elə kişilər var ki, arvadını incitmədən, onun öz hərəkətlərini gizli saxlamağı bacarır, o sol işlərlə məşğul olur. Arvadı da heç bilmir, bilsə də üstünü vurmur, belələri də var. Sola getməkdə, yəni, kişilərimizin müəyyən faizi öz həyat yoldaşından başqa, kənarda da özünə bir sevgili tapır. Aha, buna xəyanət demək olmaz, hə? Əgər onun üstü açılırsa... Olur xəyanət. Bu üstü qapalı qalırsa, heç kəs üzə vurmursa, o xəyanət deyil. Doktor, siz indi bizimlə öz təcrübənizi bölüşürsünüz. Yo, öz təcrübəmin bura dəxli yoxdur. Ona görə ki, mən indi subay adamam. Ancaq ailəli olduğum vaxt heç vaxt mənim həyat yoldaşım belə məsələ qaldırmayıb, şikayət eləməyib. Saf adamların sırasında deməli. Ölkədə gedən inkişafı, islahatları görməmək, bunu pisləmək, bu nədir? Patologiya deyilmi? Normal insan yaxşıya yaxşı deməlidir, pisə pis. Yaxşı hərəkəti, müsbət hərəkəti, pis qiymətləndirmək qeyri-normallıqdır. Əhali arasında çoxlu psixopatik şəxsiyyətlər var. Bəli. O psixopatik şəxsiyyətlərdən hər nə desən gözləmək olar. Bəli. Qarıya ağ da deyə bilər, ağa qara da deyə bilər. Əgər onda psixopatik element varsa, psixikası hələ xəstəlik həddinə çatmayıb, ancaq qeyri-normallıq var. Ona biz deyirik psixopatiya, şəxsiyyət pozuntusu. Azərbaycanda hər şey göz qabağındadır. Azərbaycan o ölkələrdəndir ki, koronavirusa qarşı mübarizənin ön cərgəsindədir. Nəticədə göz qabağındadır. Fransada yüzlərlə adam ölür, Belçikada yüzlərlə adam ölür və yaxud da başqa ölkələrdə. Azərbaycanda isə bu bir neçə ayda cəmsi 25 nəfər ölən var. Bu özü faktdır. Xəstəliklərin qarşısını almaq üçün dövlətin gördüyü tədbirlər göz qabağındadır. Onun nə tərifə, nə tənqidə heç bir ehtiyacı yox. Tərifə, tənqidə yox. Bunu görmək istəmirlər. Bunu pis deyirlər ki, ölkə pisdir. Yox, o mərdimazarlıqdır. O psixopatik elementdir. O da patologiyanın yüngül formasıdır. Bu hələ yüngül formasıdır. Görün, indi ağır forması olanda necə ola bilər? Freydə əsasən psixiki xəstəlik konfliktdən əmələ gəlir. İnstinktlə intellekt arasında, şuurla şuuraltı arasında. Və bu konfliktdən ağıl çox nadir halda salamat çıxır. Son vaxtlar baş verən rüşvətxorluğun ifşası ilə bağlı. Rüşvət hərisliyi, instinkti ya xasiyyət? İnstinktə də aiddir, xasiyyətə də aiddir. O, nəfsi saxlamağı bacarmamaqdır. Nəfsin güclü patoloji variantıdır. Pulun qarşısında, var dövlətin qarşısında ağlını itirir, ağıl tormuzlanır. Ağıl keçir ikinci plana. Özü ilə mübarizə apara bilmir. Nəfsi o qədər güclüdür ki, ağla zor gəlir, qeyri-normallıqdır. Bu da patologiyada demək olar. Bax, birdən kimsə gəldi sizin qabulunuza və dedi, Nadir həkim, məndə rüşvətxorluq instinkti ağla qalib gəlir. Kömək edin. Necə kömək edərsiniz ona? Başına ağıl qoyarıq da. Gəlmir, çox vaxt heç bizim yanımıza gəlmir. Başqa yerə gedir. Biraz ondan psixoterapevtik söhbət apararıq, başa salarıq. Əgər başa düşmürsə, yox, əgər o xəstəlik həddindədirsə, onda dərman müalicəsinə keçməyir. Yəni, dərman var rüşvətxorluğa qarşı? Rüşvətxorluğa qarşı yox. Əgər bu adam özü ilə mübarizə apara bilmirsə, nəfsinə qalib gələ bilmirsə, onu da oradan da müalicə eləmək lazımdır. Və sonda, nəticə bir. Hər bir normal adama şükür. Sənə şükür, sənə şükür, sənə yox. Nəticə ki,
nəyisə sözlə başa salmaqda, hansısa hərəkəti sözlə qadağa etməkdə ehtiyatlı olmaq lazımdır. Nəyisə sözlə qadağa etmək, intuisiya səviyyəsində əks təsirat yaradır. Mirzə Fətəli Axundovun yazdığı kimi, əgər insana əmr etsən ki, meymun haqqında düşünmə, dərhal meymun sürəti başlayır insanı təqib etməyə. Ağlımızı başımızda saxlayaq. Sağ olun. Sağ olun. Verilişin sponsoru dünyanın rəngini dəyişən Pinqvin boyaları.